Büyük Britanya hükümeti aprel ayında koronavirüse karşı immün pasportlar sisteminin pilot silahlarını başlayacak. The Sunday Telegraph gazetinin yazdığına göre payızda krallık arasında immün pasportlarının geniş yayılması gözlenir. Başnazir Boris Johnson sistemin inkişaf etirilmesiyle bağlı ilk resmi açıklamanı sabah vermek niyetindedir. Sistem Britanya sakinlerinin teatrlar, gece klubları ve futbol oyunları da daxil olmaqla müxtəlif kütləvi tedbirlerde iştirakına imkan verecek. Almanya'da da peyvend olunanlar güzəşt ediləcək, peyvənd olunmuş sakinlərin test vermədən alış-verişə getməsinə və səyahət etməsinə icazə veriləcək. Səhiyyə naziri Jens Spahn bildirib ki, vətəndaşlar koronavirusun 3-cü dalğası bitdikdən sonra səyahət və alış-veriş imtiyazlarından istifadə edə biləcəklər.